Bu gün Xocalı soyqırımından 24 il ötür. Hər il olduğu kimi bu gün də ölkədə anım tədbirləri keçirilir. Bu gün səhər saatlarından başlayaraq paytaxtın Xətai rayonu ərazisində yerləşən Xocalı abidəsi ictimaiyyət nümayəndələri tərəfindən ziyarət olunur. Abidəni ilk olaraq prezident İlham Əliyev, Azərbaycanın dövlət və hökumət rəsmiləri, Milli Məclisin deputatları ziyarət edib faciə qurbanlarının ruhuna dualar oxuyublar. Səhər saatlarından başlayaraq ziyarət axını davam edir. Abidəni ziyarət edən ziyalılar, ictimaiyyət nümayəndələri, məktəb şagirdləri, gənclər, şəhər sakinləri abidə önünə gül dəstələri düzərək faciə qurbanlarının ruhuna dualar oxuyurlar. Çox ağır dərdimizdir. Mən çox böyük itki vermişəm. Bir ailəmi itirmişəm. Atamı, anamı, iki qardaşımı itirmişəm. Bugünkü günü biz gəlib heç olmasa burada bir qərənfil qoyuruq bura. Ana arayına deyə ziyarət edirik. Özümüzə təzginlik tapırıq. İldə bir dəfə bizim yaramız əsas soyulur. Mən gəncə olaraq bugün Xocalı soyqırımının 24-cü il dönümü qeyd üçün gəldik. Biz 24 ildir ki, Xocalısız nəfəs alıb, daha 24 ildə Xocalısız nəfəs almaq istəmirik. Və inşallah biz Qarabağa Xocalını, Azərbaycan bayrağını, üçyaşı bayrağımızı açacaq. Allah şəhidlərimizin hamısına Allahdan rəhmət diləyirəm və ailələrinə də baş sağlığı diləyirəm. Yetişən yox fəryadına, ana, bala imdadına, ağı dedin öz adına, elinə qurban, Xocalı. Eyvaz zərdə əyən bizi, görəcəkdi bir gün üzü, qalx düzəldə qəddimizi, belinə qurban, Xocalı. Ağır oldu elin yası, harda qaldı el havası, qoyma yerdə bu qisası, elinə qurban, Xocalı. Harayına hay gəlmədi, çağırdım haray gəlmədi, sular yandı, çay gəlmədi, gölünə qurban, Xocalı. ...1992-ci il fevralın 26-sında Ermənistan Hərbi Birləşmələri 7000 əhalisi olan Xocalı şəhərində soyqırım vaxtı həyata keçirdi. Xocalı soyqırımı zamanı 613 nəfər öldürüldü, 1000 nəfər müxtəlif yaşlı din sakin aldığı güllə yarasından 50 oldu. 106 nəfər qadın, 63 az yaşlı uşaq, 70 qoca qətlə yetirildi. 8 ailə tamamilə məhv edildi. 25 uşaq hər iki valideynini, 130 uşaq isə valideynlərdən birini itirdi. Faciə baş verən gecə 1275 nəfər din sakin əsir götürüldü. Onlardan 150 nəfərin taliyi indi də məlum deyil.